Hamınıza salam dostlar. Mən Elmir. Bu gün sizlərlə birlikdə bu arxanda gördüyünüz evləri gəzəcəyik. Video çəkməmişdən qabaq kanalımıza like at və abunə olmağı yaddan çıxartmayın. İndi isə videoya. Eee, dostlar, birinci sizə evlərin qıraqlarını tamaşa edəcəm. Mən göstərəcəm. Evlərin qıraqları belədir. Bir sözlə demək lazımdırsa, məna görə məncə çox gözəl evdir evlərdə ikisi də. Hala size ikisini göstermedim. İndi isə bu ev, balaca evden başlıyor. İki giriş. Bunu sizde bu siyah ve beyaz. Örtüsüne niye koydum? Yergin ki benim özümde beşik olduğum için beşiktaş rengini koymuşum. Nasıl videoya? Ee, evin içi belədir. Evden e, havuza da gitmek cid olur. Bu gec zontikdir, yəni çətir. Əlimdən gələni eləmişəm. Məncə də qəşəyib olubdur. Burada kitab rəfləridir. Gecə yatanda kitabları götürüb oxumaq olar. Şəkil. Bu ev bu qədər. Balaca olsa da məncə şirin evdir. Sözə bilinsin, si game-dəyəm. Ev elə. Nisə bu ikinci evə keçək. İkinci evin girişi belədir. Birinci havuzun havuzunu göstərəcəm. Yol ayrıldığından gedirik. o tərəf. Bu da bizim belə havuzumuz. Krapatlar var. Bunlar da zıplama yeridir. Suya zıplama yeri. Bir, iki, Allah. 1 2 3 Allah Bu belə bu rənglər də yəqin ki hamınız bilərsiniz ki Azərbaycan rəngidir. Yuxarıdan göstərmək lazım gəlsə. Mavi, qırmızı, yaşıl Azərbaycan rəngidir. Buranı da ağ qoydum ki ay oğuzu təmsil edir. İndi isə beləsinə gedək. Yəqin ki o havuz və rəngli bayraq rəngləri xoşunuza gəldi. Evin şifri də belədir. Və göydə qurban olduğum Azərbaycan bayrağı da var. Yenə yol ağzına gəldik. Hələ evə girməmişdən qabaq evin yanını tanıdacam. Burada toyuqlar var. Yumurtalan yumaq istəmirəm, ona görə də havadan keçəcəm. Bura sandıq qoymuşam. Nəyə görə? Ki burda onların yeməkləri var. Sonra inəklərin yemləri var və vedrələri var. Və bu özəl inəklərin yemətkəvə vedrələri var. Və qoyunların yeməkləri, yunları və qərciləri var. Yəni tükləri kəsmək üçün. Evin qıraxıqları belədir. Hasarları da var, gördünüz kimi, hasardı. Hayat üçün girə bilməz. Bir o qapıdan girməmiş, girməsə. Evə belə başlayırıq. Sarva narıncı rəkdədir. Belə. Birinci evə girməmişdən qabaq e, burada terras kimi oturur olar, oturub söhbət eləmək dostlarınla bərabər. Aha. Evə giriş belədir. Burada oturub yemək yeyirlər. Yenə Azərbaycan bayrağından örtüyə eləmişəm. Burada oturub yemək yeyəcək. Və burada oturub televizora baxmaq ola bilər. Sonra burdan ikinci mərtəbəyə qalxır. Xalçalar da gördünüz kimi qəşəng xalçalardandır, bahalı xalçalardır. Bunlar da həmçinin bahalı xalçalardandır. İstəyirəm burada e, ayaq yolu, yəni tualetə demək, o da vaxt alınır. Burdan da yataq otağına girişdir. Burada iki nəfər yata bilər. İki nəfərin sandığı, iki nəfərin çalışma masası, İki nəfərin bir dənəsi ortada və iki nəfərin fırını, iki nəfərin fırını, bir dənə də iki tap yedi. Sonra burda oturub dərs oxuya bilərlər hər biri. Hə, bura yaddan çıxmadan, burada sizə bayaqla şifrə göstərmiş, o şifrə çat qatısıdır. Tap qat da çox kirli, yani, bu hərincə qovalar var. Bundan sonra ıı, yığaram həm gəlmir yəni buranı. bura belə. Ay qapı bağlamadım. Nisə burdan balkona keçək. Balkon da belədir. Aha. Belədir. Bu da bu evdə belədir. Hansı ev sizin xoşunuza gəlirsə, bu ev və ya xoşunuza gəlsə 1, belə xoşunuza gəlsə 2. Yazın və yorumlara yorumlara, yorumlara göndərim. mermer geldi. Dostlar, hamınıza teşekkürümü bildirim. Yani yakin ki bu videoya beğenenler de olacak. Yorum yazanlar da ve paylaşanlar da. İndiden ben size teşekkürümü bildirem. Kanalımıza like atıp abone olmağı, paylaşmağı yaddan çıkartmağı. İndi ise sağ olun. Bay bay.

Пропитано до глубины души редкий мой софир, бравки в курсе, что сегодня ты пойдешь со мной, ночь пройдет, тихило эндорфин зашкаливать после этого моё та и ты сам идешь ссора по ботани, нужна мне борода, за за не габарды, ты в Зима манга?